Sən məni yaxşı tanısan əmmə, acımışam, Allah qəza istəmə,
işlemem, Rügeyye ben niye yatırsam bana? Rügeyye batlar yatır, gelinler yatır, kızlar yatır, gidenin ademini bana. Bana gemçi yorgunlar yatırlar, yol yorgunlar yatırlar bana, sen niye yatırlar? Çöldüm dudağın altında niyatın söz dedi. Dedi emme bu gece ya babamı göreceğim ya ben öleceğim emme. Ay emme bu gece senden babamı istiremem ben. Emme bu gece babamı senden istirem. Ne olur babamı ziyaret edeyim, atamı ziyaret edeyim. Zeynep diğer gördüm Rügeyye o geldi tehşin ilerdi. İmam Hüseyin abi yine dedim, dedim ben bana... İmam Seccadı çağırdı, ben çok okumayacağım o an, sen yine demişim, 5 dakika, 10 dakika rozasını okuyacağım, sonra sinyal bırakacağım. Hanım Zeynep diğer şey, ben Seccadı çağırdı, İmam Hüseyin abi dedim, dedim ki var, ki Yezid'in gösterine, denem ya İmam kardeşim yara başım neysin? İmam Hüseyin Davud'un geldi dayandı Yezid'in gəsrində, dedi Yezid, Yezid, görüm dəhlədə gülməsin üzünü. Babamı ver, balalar öldürdülər özünü. Babamı ver, balalar öldürdülər özünü. Ondan sonra İmam Hüseyin Ağanın yarları başı geldi, viraniyə, xərabiyə. Söz bu deyə, bundan 3 dənə, 4 dənə okuyacaqmışam, sinəvara çox. Gətirdilər, babanın yarları başı qoydular, Rügeyyənin qabağında. Ay Əmiyyəbdillahın yasın başlamağa gələnlər. Ay neçə illərdir məhərrəmdən ötürür əhlər yəsənlər. Ay dərdir mamsına bilən deməyə gələnlər. Bilmirəm burada balaca uşaq saxlayan var ya yox. Ay evimdə balaca qız uşağı döyülənlər. Olan gözəl bilənlər mən nə deyirəm. Gördüler Rügeyye babanın yaranı başına alıver başına evvel söz iki dedi. Gördüler bana zelleriyle babanın gözünün kanı sildi. Dedi ey kaş öleydim benim ser yaralıyım. Çölyeydim beleşim kane bu derler yaralıyım. İndi bildim niye benden küsmeş ben. Ama geldi diz üstüne, ama geldi başını.
yaşını gördü, baş bir yana düştü, bala bir yana düştü. Ne oldu? Ne oldu? Hanım Zeynep buru geldi, o kadar istiyordu, o kadar sevirdi, o kadar mühabbeti var idi. Aldı balanı reyim başına, hiç edemez ezledi, rügen yem bala. Gülüm bala, nazım bala, gördü baladan ses gelmedi. Ne geldi seslendi Rügeyyen'i gördü ses gelmedi. Üzün dolandı Rübabı çağırdı dedi Rübabı. Başım sağ ol da. Bir söz diyemdi ben yüreğim isteyen öldü. Başım sağ ol eskiden lay lay diyemdi. Şimdi burada ne derdim var nezere? Hanım o İmam Hüseyin Ağa'nın heyalı hanımı. Bir söz deyim bu İmam Hüseyin Ağa'nın heyalı hanımı. Bir söz deyim bana ot kuyman. Gördüler hanım Zeynep seslendi Rübabı. Söz diyebilmem yüreğim isteyen öldü. Başım sağ ola eskere lay lay diyen öldü ya Allah. Hanım geldi, bunu da benden al Sina Murat. Kurban olun eşkime. Hanım geldi, neyle? Ya Allah. O geldi hayaliydi, yakın gelebilmem. Zeynep seçildi şenal. Gördüler hanım Rübab geldi, evvel yaralı başı aldı yüreğinin başına, bile baktı yaralı başı, bunu benden alamıyorsun, her yerde yavrum sağlayacak sana bak, dedi aman ben Rübabem, ala baktı da utandan başı var. Utanmam başıma, bir nefer yok üzüme su sepen yanmam başıma. Kızını öptü dodağım, ben de dolandam başıma. Sever zannım var, uzanayım ya Hüseyin. Kızını öptü dodağım. Selam.
Bir ömrü gözüm eşim nalali ne yaş oldu. Dərdüm mənə məzlumə anamdan da baş oldu. Qoy Rüqəyyənin cənazəsi qabağı xərabəlikdə. Səni anda verirəm bu mənbərə, səni anda verirəm bu matəm günlərinə. Mənə qulaq asma girəm ki, mən nə oxuyacam. Mən nə deyirəm onu gözümün qabağında bir canlandır ki, gecənin aləmi deyil. Kişi tayfasından bir nəfər var, o da xəstədir. O da İmam Zeynul Abidin, o da xəstədir. Qalanlar hamısı qızlar gəlinlərdir, Xan Zeynəl xərabədədir. 3 yaşında bu qala dünyasını dəyişir. Cənazəni qoyub qabağına özü-özüylə danışır. Deyir qala, bir ömrü gözüm əşkin mələ avaliyyə yaş oldu. Dərdim mənə məzlumə anamdan da baş oldu. Doğrudan hanımlardan soruşdurar ki, Zeynəb bu nə sözdür deyilsən, necə yarattı Rüqəyyənin dərdi sənə Fatımədən baş ola bilər? Sənin nənəs 18 yaşında ölüb qapı ilə divar arasında qalır, necə deyilsən Rüqəyyənin dərdi, müsibəti nənəm Fatımədən sənə başdı? Dedi, mənim dəlilim var deyirəm, dəlilsiz söz demərəm ki, bu dəlilə deyirəm, bax, Rüqəyyə bir ömrü gözüm əşki məlali ilə yaş oldu. Dərdim mənə məzlumə nənəmdən də baş oldu. Bax, o nə görə deyirəm? Düzdür, o da can verdi belə möhmət bu zarında. Amma nənə vardı can verdi, yaran baş oldu. Amma nənə vardı, can verdi, yaran baş bu zarında. Sən can verir ki, bir nənə can verir ki, sənin yaran baş bu zarında can verdi. Bunu məndən hər yerdə əyləşmişsən, amma səs verəcəksən, ha, qurban onu eşitmələr. Səs verəcəksən, sonra bir eşitmədiyim, bir ozan oxuyacaq, 2 dəqiqə göz yaşayalım, sən nə səni Allaha tapışdın? Babanın axı bir dodaqdan, üzə tazə qani əmmə, babanın axı dodaqdan, üzə tazə qani əmmə, biri yox Yəzid əlinə, babamın axırı dodağından üzə tazə qanıyam mən. Babamın axırı dodağından, babamın axırı dodağından, üzə tazə qanıyam mən. Babamın axırı dodağından, bir də babamın desən babamın axır dodaqdan üzə tazə qanıyam mən, and olsun Rüqəyyənin canına səsin yetişər viraniyə. Ya deyəcəksən məhəlləndir, ya da demək ilə. Eşq ilə, bahəmdən hamı desin, babamın
Əhval. Əhval səhvə görür başı ol. Başı ol, başı ol. Yeah.
Zeynəbin dağlarına qoyuram, laylayla səsləyəcəm, laylayla necə səsləyəcəm. Qiyamasın qadar qoyun, qiyamasın qadar qoyun, qalan qoyun, gülün qoyun, qalan qoyun, gülün qoyun. Qəliyə qaldım oldu qon, qəliyə qaldım oldu qon, qalan qoyun, gülün qoyun, qalan qoyun, gülün qoyun. Oh, that's all.
Sen ağır ve tüm ağır ve
Hey, hey, hey.